Hər vaxtınız xeyir olsun. Ayrıba 24-ün canlı efirində iş vaxtına başlayırıq. Sizə maraqlı olan və həm də gündəmin əsas mövzularını müxtəlif ekspertlərlə, şərhlərlə saat 5-ə qədər iş vaxtında təhlil edəcəyik. 3 saatlıq xəbər və müzakirə marafonumuza start veririk. Dünyada baş verənləri də danışacağıq. Diqqət çəkən məqamlar bizim müzakirə mövzularımız olacaq. Odur ki, ekrana yaxın əyləşin, əvvəlcə anonsları təqdim edəyək. Noyabrın 26-sında Azərbaycan, Rusiya və Ermənistan liderləri Soçidə görüşəcək. Görüş nə vəd edir? Liderlər nəyi müzakirə edəcəklər? İş vaxtında bu məsələni danışacağıq. Şəhid ailəsi üzvlərinə vergi güzəşti artırılır. Qanun layihəsi Milli Məclisdə ikinci oxunuşda qəbul edildi. İndiyədək amnistiya aktı 1500-ə yaxın məhkuma şamil olunub. Amnistiya aktı daha çox 31-40 yaş qruplarında olan məhkumlara tətbiq edilib. Növbəti ilin buraxılış və qəbul imtihanlarının cədvəli hazırdır. Dövlət İmtihan Mərkəzinin rəsmisi bildirib ki, cədvəl operativ qərargahda qəbul edildikdən sonra ictimaiyyətə açıqlanacaq. Vaksinlərin qlobal paylanmasında şok edici balansızlıq qalmaqdadır. Dünyada koronavirusa qarşı hazırlanan peyvəndlərin 70%-i 10 ölkəyə gedib. Anonslar bunlardan ibarət idi. Keçirik saatın əsas xəbərlərinə. Prezident İlham Əliyev noyabrın 24-də Rusiya Federasiyasının baş nazirinin müavini Aleksey Averçuku qəbul edib. Görüşdə Rusiya şirkətlərinin Azərbaycanın işğaldan azad edilən ərazilərində fəaliyyəti, ticarət dövriyyəsinin artırılması, qarşılıqlı sərmayə qoyuluşu məsələləri geniş müzakirə olunub. Əminlik ifadə edilib ki, Azərbaycan-Rusiya münasibətləri müxtəlif sahələrdə bundan sonra da uğurla inkişaf edəcək. Milli Məclisin bugün keçirilən iclasında vergi məcəlləsinə dəyişiklik layihəsi ikinci oxunuşda müzakirəyə çıxarılıb və qəbul edilib. Dəyişikliklə vətən müharibəsində şəhid olmuş şəxslərin ailə üzvlərinə və aparılan hərbi əməliyyatlar nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara və mülki şəxslərə verilən maddi yardımın 20 min manata kimi olan hissəsi gəlir vergisindən azad olunacaq. Vergi məcəlləsinə təklif edilən digər dəyişikliklə isə vətən müharibəsində şəhid olmuş və ya yaralanmış şəxslərin banklara və digər kredit təşkilatlarına olan borclarının silinməsindən əldə olunan gəlir də vergidən azad ediləcək. Gələn ilin aprel-may aylarında Avstriyalı iş adamlarından ibarət nümayəndə heyəti Azərbaycanın işğaldan azad edilən ərazilərinə səfər eləyəcək. Bunu Avstriyanın İqtisadiyyat Palatasının Azərbaycan, Gürcüstan və Türkiyə üzrə bürosunun rəhbəri Yörg Karabaz çəkdiyib. Onun sözlərinə görə Avstriya şirkətləri Qarabağda həyata keçirilən layihələrdə iştirak etməkdə maraqlıdır. Növbəti il üçün buraxılış və qəbul imtihanlarının tarixlərini özündə ehtiva edən cədvəl artıq hazırdır. Dövlət İmtihan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadə jurnalistlərə açıqlamasında deyib ki, cədvəl Nazirlər Kabineti yanında operativ qərargahda qəbul edildikdən sonra ictimaiyyətə təqdim olunacaq. Məleykə Abbaszadə əlavə edib ki, gələn il üçün magistratura səviyyəsinə, sənəd qəbuluna yanvardan başlanılması nəzərdə tutulur. Amnistiya aktı artıq 1500-ə yaxın məhkum barəsində tətbiq edilib. Onların 70%-i cəza çəkmə müəssisələrinin, 18%-i məntəqə tipli cəza çəkmə müəssisələri, qalan hissəsi isə probasiya xidmətinin payına düşür. Baş prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsinin rəisi Elnur Musayev qeyd edib ki, amnistiyanın təsir dairəsindən daha çox 31-40 yaşlarında məhkumlar düşüb. Sayına görə ikinci yeri 41-50 yaş qrupu olan şəxslər təşkil edir. Amnistiyanın tətbiq olunduğu yaş, daha doğrusu yaşı 60 yaşdan yuxarı olan şəxslərin göstəricisi isə 5%-dir. Dünyada 7 milyard dozadan çox peyvənd istifadə olunub, lakin bunun təxminən 70%-i yalnız 10 ölkəyə gedib. Dünya Səhiyyə Təşkilatının rəhbəri bildirib ki, hazırda dünya sakinlərinin demək olar ki, 40%-i tam peyvənd olunub, amma Afrikada bu rəqəm cəmi 6% təşkil edir. Onun sözlərinə görə eyni bərabərsizlik koronavirus testlərinin əldə edilməsində də müşahidə olunur. Baş direktor ilin sonuna qədər bütün ölkələrdə əhalinin ən azı 40%-nin peyvənd olunmasını qarşılarına vəzifə kimi qoyduqlarını xatırladıb.
Ermənistanda 5165 hərəkatının tərəfdarları yenidən etiraz aksiyasına başlayıb. Onlar İrəvanda bir neçə metro stansiyasına girişi əngəlləyiblər. Aksiyaya etiraz edənlər də olub. Sərnişinlər bildiriblər ki, bütün bunlar onlar üçün xoşa gəlməz vəziyyət yaradır. Parlamentdən kənar qüvvələrin təmsil olunduğu hərəkat hər kəsi saat 18:30-da Respublika meydanına toplaşmağa çağırıb. Polis artıq aksiya iştirakçılarını saxlamağa başlayıb. Belə saatın əsas xəbərlərini sizinlə bölüşdük. Bir neçə gündür ki, sabit hava şəraiti hökm sürür. Çox günəşli bir hava yeri gəlmişkən. Və xəbəriniz olsun ki, yenidən havaların qeyri-sabit keçməsi ilə bağlı məlumatlar var. Və belə məqamda ilk olaraq elə Fövqəladə Hallar Nazirliyi ictimaiyyətə müəyyən açıqlamalar var, onları səsləndirir. Daha doğrusu xəbərdarlıq edir. Biz elə bu səbəbdən həmkarımız Nərmin Kərimlə birbaşa bağlantıda söhbətləşəcəyik. Nərmin, hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir olsun, Rəhman. Hər vaxtın xeyir olsun, Fidan. Bəli, bugünün hava proqnozundan danışılarkən dünən bildirildi ki, güclü külək gözlənir. Əsasən, bugün günün ikinci yarısından və hazırda siz studiya şəraitindəsiniz. Deyim ki, artıq çöl şəraitində, çöldə artıq o küləyi hiss etmək mümkündür, yavaş-yavaş başlayır deyə bilərik. Və bu tip hava şəraitində, və onu da vurğulayım ki, sabah gündüz saatlarına qədər davam edəcək. Və bu tip hava şəraitində müəyyən fəsadlar törədə bilir külək, həm insan, belə deyək, həm insanlar bundan zərər çəkmiş ola bilirlər, eyni zamanda evlərə, avtomobillərə, ağaclara ziyan dəymiş olur və adətən Fövqəladə Hallar Nazirliyi bu tip hava şəraitində əhaliyə xəbərdarlıq edir və yenə də bu xəbərdarlığı eşitmək üçün Fövqəladə Hallar Nazirliyindəyik və istəyirəm Pərviz Aslanov, Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin əməkdaşı bizə həmin o xəbərdarlığı çatdırsın və insanlar necə davranmalıdırlar, bu şəkildə bizə məlumat versin. Xoş gördük sizi Pərviz müəllim. Demək, Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə bildiyiniz kimi ayın 24-dən 27-sinə dək ölkə ərazisində hava şəraitinin kəskin dəyişəcəyi, pisləşəcəyi gözlənilir. Əsasən ayın 25-də güclü külək gözlənildiyinə görə biz bir daha bu güclü küləklə əlaqədar Fövqəladə Hallar Nazirliyi olaraq əhaliyə məlumat və xəbərdarlıq vermək istəyirik ki, güclü külək zamanı təhlükəsizlik qaydalarına müəyyən olunmuş təhlükəsizlik qaydalarına rəyat etsinlər. Bu dəfələrlə təkrar olunan təhlükəsizlik qaydalarıdır ki, yüngül konstruksiyalı və müvəqqəti tikililərdən uzaq durmaq, reklam lövhələrindən uzaq durmaq, hündür ağaclarının altından, elektrik dirəklərinin və naqillərinin altında dayanmamaq tövsiyə edilir. Eyni zamanda güclü küləkli havada baş verə biləcək yanğınların söndürülməsi daha mürəkkəbləşdiyindən yanğın təhlükəsizliyi qaydalarına xüsusilə diqqət yetirilməlidir. Bilavasitə bu, əhalinin, insanların həyat və sağlamlığının qorunmasına xidmət edən bir tədbirlərdir ki, bunu hər kəs özlüyündə bilməlidir və vərdiş almalıdır. Nəzərə alsaq ki, Respublika ərazisində mövsümlə əlaqədar hava şəraiti tez-tez dəyişir. Ona görə daimi diqqətli olmaq lazımdır. Bir də baş verən hallarla bağlı hara müraciət eləsinlər, bunu da vurğulayaq. Baş verə biləcək hallarla bağlı, əgər insan həyat və sağlamlığı üçün təhlükə yarada biləcək istənilən fövqəladə hadisə zamanı 112 xidməti, qaynar telefon xətti 24 saat xidmətdədir. İstənilən vaxt zəng etmək olar və Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri, o cümlədən xilas edici qrupları daimi xidmətdədirlər. 112 telefon xəttinə daxil olan zəng zamanı dərhal hadisə yerinə çıxırlar və müvafiq təhlükəsizlik tədbirləri görürlər. Pərviz müəllim, yağıntılı hava şəraiti də belə deyək proqnozlar arasındadır. Xüsusən bölgədə daşqınların olmasını nəzərə alaraq insanlar necə davranmalıdırlar, eyni zamanda külək şəraitində? Bəli, demək ki, yağıntılı hava şəraitində əsasən dağ çaylarında qısa müddətli sel və daşqınların keçəcəyi ehtimalı olur, istisna edilmir. Bu zaman əhali təhlükəsizlik qaydalarına rəyət edərək yaxınlıqdakı yüksək yerlərdə dayanmalıdırlar. Təbii ki, insan faktoru olduğu hallarda Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə müraciət etməlidirlər. Eyni zamanda küləkli hava şəraiti bölgələrimizdə də ziyan verə bilir. Əsasən, uzun illər istismar olunmuş kənd evlərinin dam örtüyü daha yüngül, daha uçmaya meyilli olduğuna görə belə hallar baş verə bilir. Eyni zamanda həmçinin ağaclar, uzun ömürlü ağaclarının aşma ehtimalı olur. Ona görə də bölgələrdə də həmin təhlükəsizlik qaydalarına ciddi rəayət olunmalıdır. Unutmayaq ki, təhlükəsizlik qaydaları bilavasitə insanların həyat və sağlamlığının qorunması üçün müəyyən edilib və buna hər kəsin rəayət etməyi vacibdir.
Çox təşəkkür edirik Pərviz müəllim, ətraflı məlumat verdiyiniz üçün bizə təhlükəsizlik qaydaları ilə bağlı. Fidan və Rəhman, bizim isə çatdıracaqlarımız bundan ibarət idi. Buyurun, söz təkrar sizdədir. Nərmin, biz sənə təşəkkür edirik bu bağlantıya görə. Hava şəraiti ilə bağlı da xəbərdarlığımızı aldıq, tamaşaçılarımız da eşitdi. Əməkdaşımız Nərmin Kərim bizimlə birbaşa bağlantıdaydı. Biz isə efirimizi davam etdiririk. Sizinlə paylaşmalı olduğumuz digər xəbərlər var. İrəliyən dəqiqələrdə maraqlı müzakirə mövzularımız da olacaq. Bir anons verim ki, noyabrın 26-sında Soçidə keçiriləcək görüş barədə danışacağıq. Azərbaycan, Rusiya və Ermənistan liderlərinin görüşünə söhbət gedir. Gözləntilər nələrdən ibarətdir? Bu barədə siyasi şərhçinin fikirlərini alacaq. Bu arada isə başqa məqamlara da toxunaq. Səhiyyə Nazirliyi saxta WhatsApp mesajları ilə bağlı vətəndaşlara xəbərdarlığı eləyib. Son zamanlar kiber hücumlar artıb. Səhiyyə Nazirliyi adından çıxış eləyən kiber dələduzlar insanlara mesajlar göndərir. Son günlər Səhiyyə Nazirliyi adından vətəndaşlara WhatsApp üzərindən spam mesajlar göndərilir. Mesajı göndərən adam özünü Səhiyyə Nazirliyi Depo Departamentinin İnsan Resursları Şöbəsinin baş koordinatoru Emil Hüseynov kimi təqdim edir. O, mesajı göndərdiyi şəxsə bildirir ki, güya vakansiya var və o, həmin vakansiyaya işə dəvət edilir. Bunun üçün məlum bir bankda müəyyən bir hesaba 58 manat ödəniş etmək lazımdır. Bildirmək istəyirik ki, Səhiyyə Nazirliyində bu adda şöbə yoxdur və göndərilən mesajlar həqiqəti əks etdirmir. Vətəndaşlarımızdan isə xahiş edirik ki, tanımadıqları şəxslərdən gələn bu cür mesajlara inanmasınlar və heç bir halda hər hansı bir ödəniş etməsinlər. Sonda bir məsələni də xüsusi qeyd etmək istərdim ki, vətəndaşlara daxil olan bu mesajlarla bağlı artıq aidiyyatı qurumlar məlumatlandırılıb. Belə, davam edək. Bakı Dövlət Universitetinin tələbələrinə və ya gələcəkdə Bakı Dövlət Universitetində təhsil almaq arzusunda olanlara bir xəbərimiz var. Bakı Dövlət Universitetinin yeni yataqxanalarının tikilməsi üzərində iş gedir. Yaxşı xəbərdir. Bununla bağlı dövlət özəl tərəfdaşlığı əsasında hər həftə müzakirələr aparılır. Bu fikirləri Bakı Dövlət Universitetinin rektoru Elçin Babayev jurnalistlərə açıqlamasında deyib. Biz isə davam edək anonsunu verdiyimiz mövzunun müzakirəsinə ehtiyac var. Noyabrın 26-sında Soçidə keçiriləcək görüşdən söhbət gedir. Əslində, biz dekabrın 15-də görüşüb gözləyirdik Azərbaycan və Ermənistan liderləri arasında. Brüsseldə Avropa İttifaqının təşəbbüsü ilə belə bir görüş təşkil edilmişdi və dünən xəbəri gəldi ki, bu görüşdən öncə də bir diyaloq olacaq və burada Rusiya lideri Vladimir Putinin də iştirakı nəzərdə tutulub. Siyasi şəxslər bunu müxtəlif cür şərh edirdilər. Rəhman, sənin də yəqin ki, xatırlayırsan, müzakirələr apardığımız zaman və bildirirdilər ki, nə əcəb görəsən, Rusiyanın burada iştirakı yoxdur və burada Ermənistan tərəfi Avropa İttifaqının təklifini görüşlə bağlı qəbul edib. Daha sonra isə mənzərə dəyişdi. İndi maraqlıdır ki, bu üç tərəfli görüşdən hansı nəticələr gələ bilər. Həm bunu diqqətdə saxlayacaq, eyni zamanda ötən gün Ermənistanın baş naziri Nikol Paşinyanın mətbuat konferansı keçirildi axşam saatlarında. Bəzi məqamlara toxunub, xüsusilə Zəngəzur dəhlizi istiqamətində açıqlamalar verib. Müsbət açıqlamalar da deyə bilmirik. Amma təhlil edilə bilən siyasi məqamlar çoxdur. Biz vaxt itirməyək, studiyamızın qonağı ilə danışmalıyıq. Politolog Azad Məsiyev hazırda bizimlədir. Azad bəy, xoş gəlmişsiniz. Çox sağ olun. Salamlayırıq sizi, Azad bəy. Deməli, gəlin əvvəlcə 26 noyabrda baş tutacaq görüşlə bağlı söhbətləşək. Bu görüş Soçidə olacaq, üç tərəfli görüşdən söhbət gedir. Və həmin görüşdə hansı mövzular işlənəcək və ya hansı razılıqlar əldə oluna bilər və Soçidəki görüş dekabrın 15-dəki görüşə hansısa formada təsir göstərə biləcəkmi? Nəzərə alaq ki, bir görüş Rusiyada, digər görüş Brüsseldədir. Təşəkkür edirəm dəvətə görə. Onu qeyd edeyim ki, hər bir münaqişənin sonu masa arxasında danışıqla yekunlaşır. Bildiyiniz kimi Ermənistan-Azərbaycan münaqişəsi keçən il noyabrın 10-da məlum sənədlə imzalandı və atəşkəs əldə edildi. Bu atəşkəsin əldə olunmasında Rusiya prezidentinin müstəsna xidmətləri var.
Bildiyiniz kimi Rusya prezidenti xarakterdə sözünün və imzasının sahibi olan bir siyasi liderdir və dünyada onun liderliyi etiraf olunur. Onu qeyd edeyim ki, bəli, Azərbaycan və Ermənistan arasında konflikt 30 ilə yaxın ilə davam edirdi və bu konflikt Rusiyanın Cənubi Qafqazda strateji siyasi maraqlarını ləngidirdi. Təbiidir ki, Rusiya çox cəhd edirdi ki, bu münaqişə sülh yolundan və yekunlaşdı. Və bu məsələdə bildiyiniz kimi ATƏT-in Minsk qrupu da fəaliyyət göstərirdi və təəssüflər olsun ki, 30 ilə yaxın ATƏT-in Minsk qrupu heç bir nəticə əldə eləyə bilmədi. Faktikilığındadır. Faktiki olaraq Rusiya tərəfi, yəni 10 noyabr sazişini imzalatmaqla həm münaqişənin de facto, həm də de jure həllinə nail oldu. Bunun Azərbaycanın xeyrinə. Təbiidir, söhbət haqdan, ədalətdən gedir. Həm burada beynəlxalq hüquq normaları var, həm ədalət prinsipi var. Onu qeyd edeyim ki, Rusiya tərəfi bu məsələdə, bəxt edeyim ki, həddindən artıq maraqlıdır və Cənubi Qafqazda söz sahibini bir daha nümayiş elətdirdi. Bildiyiniz kimi, 44 günlük müharibə Cənubi Qafqazda Amerikanın planlarını pozdu. Amerikanın Cənubi Qafqazda böyük planları var və bu planı Ermənistanın baş naziri Paşinyan üzərində həyata keçirirdi. Və 44 günlük müharibə Paşinyana elə böyük bir zərbə vurdu ki, o özünə gələ bilmədi. Hətta hakimiyyəti an məsələsi idi. Yenidən hakimiyyətə gəlməklə faktiki olaraq Paşinyanın hakimiyyətə gəlməsi bizə xeyir oldu. Ona görə ki, Paşinyanın hakimiyyətə qalmaqla erməni cəmiyyətində parçalanma yaradı. Yəni ermənilərin Amerika lobbisi ilə Rusiya lobbisi arasında böyük bir savaş başladı. Və bu da dolosional siyasi baxımdan bizim mənafiyimizə uyğun oldu. İkinci tərəfdən də bildiyiniz kimi 10 noyabr sazişində imza sahibi Paşinyan idi və Paşinyanla danışıb onun masa arxasında əyləşdirmək daha asan olardı, nəinki digər şəxsləri. Və bu proses 10 noyabr sazişinin müddəaları həyata keçirməli idi. Çünki Cənubi Qafqazda böyük sülhün əldə edilməsi üçün mütləq 10 noyabr sazişinin detalları, müddəaları həyata keçirməlidir. Bu müddəalar bildiyiniz kimi sərhədlərin müəyyən edilməsi və dəqiqləşməsidir, Zəngəzur dəhlizi məsələsidir və ilaxır və ilaxır. Faktiki bu məsələlər bir qədər yubanırdı. Bu da təsadüfü deyildi. Yəni Amerika və Qərb çalışırdı ki, Rusiyanın sülh missiyasına kölgə salsın. Və bildiyiniz kimi Laçın dəhlizində atılan qumbara, dolayısıyla onu mən bir dəfə demişəm, o qumbara Rusiya prezidentinin imzasına atılan qumbaraydı. Ki Rusiyanın siyasi fəaliyyətini kölgə salmaq məqsədi güdülü və atəşkəsin pozulması bildiyiniz kimi böyük bir gün, iki günü böyük münaqişə baş verdi və həlak olanlar oldu. Və bu məsələdə Paşinyan Amerika və Rusiya arasında dilemma qarşısında qalmışdı. Yəni ikili siyasət yeridir. Yəni bir Amerikanın Paşinyan qarşısında qoyduğu tələblər var idi. Digər tərəfdən isə siyasi reallıq var. Siyasi reallıq da bundan ibarətdir ki, Azərbaycanın qələbəsi və Rusiyanın bölgədə söz sahibi olması. Paşinyan bu dilemmadan qurtula bilib ki, öz razılığını verdi və haradasa Rusiyanı seçmiş oldu. Bəlkə də siyasi təzyiqlər də var burada. İndi biz işin tam təfərrüatına vara bilmirik hələ ki. Gedişat bizə bunu göstərəcək və bizim üçün əsas vacib olan həmin görüşdən gələn nəticələrdir. Amma Ermənistanın arada qalması, həm Qərbə, Birləşmiş Ştatlar məsələsi, Rusiyaya meyilli olması bir tərəfdən də onun xarici siyasəti ilə bağlı bu qarışıqlıq heç, yəni, xeyirli bir məqam deyil də, heç kimə xeyri yoxdur. Sizdən tamamilə razıyam. Məsələ burasında ki, Paşinyan sürüşkən siyasət yeridir. Dediyim kimi, Amerikanın qarşısında götürdüyü öhdəlik var, digərlərdən Cənubi Qafqazdakı siyasi reallıqlar var. Məsələ burasındadır ki, bir neçə dəfə Ermənistanın baş naziri bəhanələr elərək bu cürə danışıqlardan qaçdı. Amma 10 noyabr sazişinin həyata keçirməsi üçün işçi qrupu da yaradılmışdı. Nazirlər, baş nazirin müavinləri səviyyəsində və bu danışıqlar bir neçə dəfə, hətta 11 yanvar sazişi də olmuşdu. İndi isə deməli Rusiya prezidentinin bu yaxınlarda bir həftə ərzində iki dəfə Paşinyanla telefon danışıqları olmuşdu, Azərbaycan rəhbərliyi ilə də danışıqları olmuşdu.
Bu məsələ ondan ibarətdir ki, Rusiya Cənubi Qafqazda öz missiyasını aktivləşdirməkdədir və çalışır ki, bu təşəbbüsü əldən verməsin. Bildiyiniz kimi, bu yaxınlarda Avropa İttifaqının prezidentinin təşəbbüsündən dekabrın 15-də Azərbaycan rəhbəri ilə Ermənistan rəhbərinin görüşünü bəyan eləmişdilər. Əslində o görüş bir siyasi xarakter daşıyırdı. Heç bir sənəd müzakirə olunmayacaqdı, heç bir öhdəlik götürülməyəcək. Sadəcə bir diplomatik görüş idi. Nəzərdə. Ən azından buna Avropa İttifaqı tərəfdən cəhd göstərilmişdi. Əslində o cəhd Rusiyanın sülh miyasasına kölgə salmaq məqsədi güdülürdü. Təbii ki, vəxt edin kimi Rusiya prezidenti bu təşəbbüsü əldən verməyəcəkdi və qısa bir müddətdə danışıqları bərpa etmək ideyasını qoydu və bildiyiniz kimi noyabrın 26-sında Soçi'da bu görüş nəzərdə tutulacaq və nəzərdə tutulan görüşlərin əsası bundan ibarətdir ki, sərhədlərin birinci etapda sərhədlərin müəyyən edilməsi və dəqiqləşdirilməsidir. Birinci məsələ. Delimitasiya, demarkasiya. Bəli, bəli. Nikol Paşinyan açıqlamaları olmuşdu, amma sanki buna əks fikirlər səsləndirirdi müddəaların icrası ilə bağlı. Paşinyan, bəxt dediyim kimi, fakt qarşısındadır. O, artıq siyasi reallığı qəbul etməkdədir. Yəni, Azərbaycanın siyasi qələbəsi var, eyni zamanda Rusiyanın siyasi təzyiqləri var. Bir yaxud da onu, çıxışımda onu dedim, Rusiya prezidenti sözünü və imzasını sahibidir. Bunu Ermənistan baş naziri gözəl bilir. Amma Azad müəllim, siz mənim sualına cavab vermədiniz ki, 26-sında baş tutacaq görüş, ayın dekabrın 15-də Brüsseldə baş tutacaq görüşə hansı formada təsir eləyəcək? Yoxsa artıq 26-sında da müzakirə olunacaq məsələlər bəllidir 15-də də? Əslində, 2 gündən sonra noyabrın 26-sında baş tutacaq görüşdə bir sənəd ortaya qoyulur və sərhədlərin müəyyən edilməsi dəqiqləşdiriləcəkdir, mən hesab edirəm. Amma dekabrın 15-dəki görüş isə bir siyasi xarakter daşıyır. Diplomatik etikaya görə bu görüş baş tuta bilər, yəni artıq, çünki Avropa rəhbərliyi bunu qərarlaşıb. Orada isə heç bir sənəd qəbul edilməyəcək. Əslində, mənasız bir görüş olacaq, amma diplomatik etikaya görə görüş olsun da. Amma məsələnin həlli Soçidə. Daha doğrusu, Rusiya prezidentinin iştirak elədiyi o masada olacaq. Sərhədlərin delimitasiyası və demarkasiyasından gedir söhbət. Yəni, tək bu məsələdir, yoxsa başqa hansısa sənəd imzalanacaq? Hesab edirəm ki, o sabahki 26-sındakı görüşdə Zəngəzur məsələsi də müzakirə predmet olacaqdır. Eyni zamanda, bildiyiniz kimi, Ermənistan silahlı qüvvələrin Xan kəndində müəyyən dəstələri durub, hələ tam oradan çıxarılmayıbdır. Bəzi son vaxtlar atəşkəsin pozulması və Ermənistan tərəfi çox cəhd edir ki, erməni hərbiçilərin əsirlikdə olmasını qaytarmaq məsələsini gündəmə gətirmək istəyir. Əslində, biz Azərbaycan tərəfi də minaların xəritəsini tələb eləyir. Hesab edirəm ki, bu məsələlər müzakirə predmetini olacaqdır, amma əsas məsələ birinci etapda sərhədlərin müəyyənləşməsidir. Bildiyiniz kimi, Rusiya prezidenti də bir müddət əvvəl 1920-ci ilin xəritəsini gündəmə gətirilmişdi. Düzdür, 1920-ci ildə iki xəritə var. Biri 18-20-ci ildə Cümhuriyyət xəritəsidir, hansı ki, Zəngəzur sırf Azərbaycan ərazisi kimi göstərilir. Bir də 1920-ci ildə SSRİ xəritəsi var. Orada Azərbaycan tərəfi 1920-ci ildə SSRİ xəritəsinin həyata keçməsində maraqlıdır. Ermənilər çalışır hər vəclə müəyyən nailiyyətlər əldə edilsin, amma bunun geriyə yolu yoxdur. Deməli, dünən Facebookda canlı yayımda Paşinyan qeyd elədi ki, 91-ci ildə Azərbaycanda, Ermənistanda MDB-nin yaradılmasında iştirak edib. Orada saziş imzalanıb və iki ölkə bir-birinin ərazi bütövlüklərini qəbul ediblər. Tanıyıblar. Ermənistan dolayısıyla, daha doğrusu Paşinyan dolayısıyla öz xalqına işarə verdi mi ki, yaxın vaxtlarda demarkasiya, delimitasiya Azərbaycanın istədiyi kimi həyata keçiriləcək? Mən hesab edirəm, tək Azərbaycanın istəyədiyi kimi deyil. Artıq bunu Rusiya tərəfi də beynəlxalq... Yəni o xəritələrə uyğundur. Bəli, bəli, beynəlxalq, əslində BMT Azərbaycanın tanıyanda ərazisi məlumdur. Və o ərazi həm beynəlxalq təşkilatlar tərəfindən, həm də Rusiya tərəfindən ortaya qoyulan bir xəritədir. Təbii ki, Paşinyan ictimai rəyi atılacaq addımlara uyğunlaşdırır. Siz bəyət edim, Ermənistanda böyük siyasi təpkilər var və hesab edirəm ki, 26-sı noyabr görüşündən sonra yenə də Ermənistanda böyük mitinglər olacaqdır. Kimlərin başçılığı altında keçiriləcək mitinglərdə? Burada sizə... Müxalifət partiyasının
təkan verdi, çıxışlardan, etirazlardan söhbət gedir, yoxsa necə, yoxsa yenə Amerika məsələsi? Bəli, bax, mən dedim, bugün erməni cəmiyyətində baş verən hadisələr Amerika lobisindən, Rusiya lobisinin siyasi savaşı başlayıb. Bundan başqa, hakimiyyət iddiasında olan şəxslərin də maraqları var və bu problem mən deyirəm ki, xaricdən gələn bir sifarişdir. Çünki bəzi hallarda Paşinyan ictimai rəyi atacaq adımlardan uyğunlaşdırır. Bu işdə Qərb daha çox maraqlıdır ki, Paşinyan Cənubi Qafqazda stabilliyin pozulmasında maraqlı olsun. Çünki nə qədər Ermənistan-Azərbaycan arasında münaqişə uzanarsa və atəşkəs pozularsa, bu Qərbin xeyrinədir. Çünki Qərb həmişə istəyir ki, Rusiya bu bölgədə söz sahib olmasın. Üzrə, mən bir fikri axıra çatdırmadım. Bildiyiniz kimi, böyük sülh sazişi Türkiyə Prezidentinin təklif elədiyi 3+3 formatın həyata keçməsi deməkdir. Bəs 3+3 formatın həyata keçməyə istəyən qüvvələr kimlərdir? Başda Amerika. Amerika istəmir ki, Cənubi Qafqazda bu format həyata keçsin. Və xatırlayırsa, Gürcüstan vasitəsilə 3 Qafqaz Respublikaları öz aralarında problemin həllini gündəmə gətirmişdi. Bildiyiniz kimi də açığı Ermənistan heç vaxtı könüllü olaraq masa arxasında oturmaq fikrində deyil. Çox sağ olun. Biz sizə çox təşəkkür edirik. Maraqlı fikirlər səsləndirdiniz. Öz yanaşmanız var idi. Uğurlar sizə işlərinizdə. Təşəkkür edirik. Tamaşaçıların diqqətinə çatdıraq ki, politoloq Azad Məsiyev studiyamızın qonağı idi. Noyabrın 26-sında Soçidə Azərbaycan, Rusiya və Ermənistan liderlərinin görüşü istiqamətində müzakirə apardıq. Görüşdən gələ biləcək nəticələr müzakirə olunacaq məqamlar diqqət mərkəzimizdə oldu. Proseslərin gedişatını izləyirik. Yeni xəbər gəldikcə dərhal onu da sizinlə bölüşəcəyik. Biz isə başqa məsələlərə toxunmalıyıq. Başqa məsələlər deyəndə bunu da deyək. Hazırda Ermənistanda eşitdiyimə görə və ya bildiyimə görə etiraz aksiyaları davam edir. Videolar və ya fotolar olarsa etirazlarla bağlı proqramın gedişatında mütləq şəkildə bunu sizinlə bölüşəcəyik. Bu arada Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycanda 2021-ci il Nizami Gəncəvi ilə elan olunub. Çox əlamətlər hadisədir ki, Azərbaycan 30 ilə yaxın erməni işğalı altında olan torpaqlarımızı azad etdi. Beləliklə, Nizami Gəncəvinin 880 illik yubileyi xüsusi bir şəraitdə ərazilərimizin azad olunması şəraitində qeyd olunur. Bunu Başnazirinin müavini Əli Əhmədov jurnalistlərə açıqlamasında bildirib eşidək. Nizami Gəncəvi böyük azərbaycanlıdır. Sözün həqi mənasında Azərbaycanın simvollarından biridir. Onun həyatı, yaradıcılığı daim Azərbaycanla bağlı olubdur. Daim Azərbaycanı vəsf edibdir və Azərbaycanı bütün dünyaya tanıda bilibdir. Heç də təsadüfi deyildir ki, Azərbaycanın hər bir vətəndaşı həmişə Nizami Gəncəvi ilə fəxr edibdir. Və həmişə Nizami Gəncəviyə bu 800 ildən çox müddət ərzində Azərbaycanda böyük hörmət və ehtiram olubdur. Azərbaycanda yəqin ki, siz çox gözəl bilirsiniz ki, Nizami Gəncəvinin adını daşıyan həddən artıq çoxlu küçələr, kəndlər, məktəblər var, abidələr ucaldılıbdır. Yəni, Azərbaycanda ən çox təşviq edilən, ən çox yayılan Nizami Gəncəvi və onun yaradıcılığı olubdur. Bu, onun xəbər verir ki, Nizami Gəncəvi bilavasitə Azərbaycanla bağlı olan, Azərbaycanın dünyaya bəxş etdiyi ən böyük filosof, şair və mütəfəkkirdir. Yeri gəlmişkən bu forumda Türkiyənin Mədəniyyət Naziri Mehmet Nuri Ersoy da iştirak edib, maraqlı açıqlamaları var. Nizami Gəncəvi sadəcə Azərbaycanın deyil, Türk toplumunun öndə gələn filosof, şair ve ilim adamlarından biriydi. Sadece Türk toplumunun da değil, dünyaya insanlığı anlatan, insanlık için gerekli olan alt kültürün neler olması gerektiğini çok iyi anlatan, çok iyi savunan çok önemli bir değerdi. Türk toplumunun biliyorsunuz farklı farklı kültür bahçeleri var. Bu kültür bahçeleri birleştiği zaman da günümüzdeki Türk toplumunu, büyük Türk toplumunu oluşturuyor. Burada Nizami Gəncəvi'nin çok büyük bir payı var. Biz değerlerimize sahip çıktıkça, o değerlerimizi gelecek nesillere aktardıkça Türk toplumunun gelecekte de birlik içinde yaşamasını sağlayacağız. Bu bağlamda bu tarz etkinliklerin çok çok önemi
kıymetini bilmeliyiz. Çok değerli etkinlikler. Önemli olan bu sahip olduğumuz hazineyi gelecek nesillere aktarmak. Çok iyi bir organizasyon gerçekleştirmiş Azerbaycan Kültür Bakanlığı. Kendilerine yaptıkları bu organizasyondan dolayı teşekkür ediyorum. İnşallah daha nicelerini Türk devletleri içinde hep beraber gerçekleştireceğiz. Belə, dünənin çox səsküylü bir xəbəri var idi idmanla bağlı. Daha doğrusu, idman yarışında təxribat yaradan, necə ki, təmas xəttində, daha doğrusu, Azərbaycan-Ermənistan dövlət sərhədində erməni silahlı qüvvələr təxribat yaradır. Eləcə də erməni azarkeşlər müxtəlif idman yarışlarında da bu təxribatlara əl atırlar. Bilmirəm, futbola baxırsan yoxsa yox. Müxtəlif Avropa liqalarında, deməli, Erməni azarkeşlər Qondarma Respublikanın bayrağını zaman-zaman asmağa çalışırlar. Təbii ki, UEFA bununla bağlı tədbir görür. Nəysə, futbola yönəlməyə, çünki güləşçimiz İslam Abbasov Fransanın deməli, Shield Game klubunda çıxış eləyir. Dünənləri yarış olub və birinci Salomon Antoni üzərində 8-0 hesablı qələbə qazanıb Abbasov. Sonra erməni güləşçi Edgar Xaçatryanı məğlub edib 6-3 və yekunda Abbasovun komandası 7-3 hesabı ilə qələbə qazanıb və ilk turu başa vurub. Nə baş verib? Erməni azarkeşlər və erməni pərəst azarkeşlər təxribat salıblar və bildiyimə görə dava düşüb. Biz indi Azərbaycanı və ya Azərbaycanlı güləşçi İslam Abbasovla birbaşa bağlantıda istəyərdik söhbətləşək. İslam bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, hamınızı salamlayıram. Biz də sizi salamlayırıq və təbrik edirik qələbəniz münasibəti ilə. Xəbər bizə xoş oldu, sevinclə qarşıladıq, amma bunun bir digər tərəfində təbii ki, erməni pərəst azarkeşlərin etdikləri var. Yenə burada siyasi motivlər özünü biruzə verir. Hadisələrin canlı şahidi kimi istəyərdik ki, sizdən də fikir alaq. Nə baş verdi? Elə bil ki, bizim komandaya vacib bir qələbə lazım idi. Mən orada həmin an bilmirdim erməni idmançısına çıxış edəcəyimi. Elə oldu ki, mənə dedilər ki, bəs komandaya vacib qələbə lazım olduqsun, sən bir çəkin qədə iştirak eləməlisən. Və mən razılaşdım, rəqibim erməni idmançısıydı. Mənim həm çəkilə dağır idi, həm güclə də üstüydü, çəkis ağır olduğuna görə. Və razılaşdım, özümü cəmlədim ki, azərkeşlər oradadır, yəni bizim azərkeşlər və ermənilərin qarşısında uduzmaq olmaz da, yəni var gücümlə çalışdım ki, məğlub olmayım və görüş çox gərgin getdi. Birinci hissə məğlub olurdum, 3-1 və ikinci hissə gücümü topladım və rəqibi gəldim, keçdim 6-3. Həmin anda da görüş qutarımdan sonra bir harası ondan 5-10 dəqiqə sonra orada azərkeşlər içində Xəbib Əliyev adında elə bilə həm dostumdur, həm də ki, cüdodan yığmanın üzvü oldu. Yəni, güclü idmançı oldu. O, orada eşidib ki, orada məsələn, biraz lazım olmayan sözlər işlədilər rus dilində və o müdaxilə edibdir. Müdaxilə edən vaxtı orada əlbəyaxa dava başlayanda və oradan əks tərəfdən də və oradan da belə yəni, insident baş vermişdi orada. Sonra, yəni ki, elə bir vəziyyət olur ki, bizi qoymadılar oraya. Bir şey dəqiqləşdirək. Orada təxribat yaradanlar erməni idmançıya azarkeşliyə eləyən fransızlar idi, yoxsa elə ermənilərin özləri idi? Orada elə bir vəziyyət idi ki, mən Fransanın elə bir, yəni həmin şəhərdə olduğuna görə, İndi yəni ki, məcbur mənə fransızlar azərkeşliyə eləməli idilər, çünki mən onların klubun adından çıxış edirdim, yəni həmin şəhərin, Strasburg şəhərinin. Yəni onlar orada mənə azərkeşliyə eləyirdilər, onlar o tərəfdən deyildi, onlar söz yox. Sadəcə orada yenə də öz xislətlərini görsətdilər, erməni pərəstliklərini görsətdilər, gəlmişdilər ora, artıq əski nəsə sözlər danışmaq istəyirdilər və cavabların nə tədiyərlər aldılar. Yəni belə təxribat törətmək istəyirdilər, təxribat törətdilər həqiqətən də, yəni belə bir hadisə baş vermişdi orada. Yəni, belə orada Azərbaycanlı azarkeşlər də çox idi. Əsas da orada Həbib Əliyevin rolu böyük oldu. Sağ olsun, çox dəstək görsətdi orada. Yəni, heç qoymadı orada nəsə bir başqa bir hadisələrdə. Yəni,
olsun. Yani belə bir oldu. Yaraşmaz başqa hadisələrə səbəbkar olaq. Biz qayda qanun, beynəlxalq hüquqa hörmət edən bir xalqıq, dövlətik. İslam, çox sağ ol. Minnətdarıq sənə. İşlərində uğurlar arzuluyuruq. Qeyd edək ki, birbaşa bağlantıda İslam Abbasov, azərbaycanlı güləşçi, hansı ki Strasburg şəhərinin klubunda çıxış eləyir və dünənki yarış zamanı erməni azarkeşlər müəyyən insident yaratmağa meyilli olmuşdular. Amma biz həmin məqamda belə anladım ki, səbirli davrandıq, onların oyununun qurbanı olmamışıq. Bəli, əsas odur ki, biz qələbə qazandıq hər yerdə. Hər yerdə və hər məkanda. Bu arada xəbər lentini də izləyirik. Maraqlı xəbərlər gəldikcə sizinlə paylaşaq. Qonşu Gürcüstandan bir məlumat var. Deməli, Gürcüstanda COVID pasportu sisteminin tətbiqi ilə əlaqədar restoranlara tətbiq edilən saat məhdudiyyəti aradan qaldırılır. Gürcüstanın baş nazirinin rəhbərliyi ilə fəaliyyət göstərən qurumlar arası koordinasiya şurasının qərarına görə dekabrın 1-dən ölkə ərazisində fəaliyyət göstərən restoranlar saat 23:00-dan sonra da fəaliyyət göstərə biləcəklər. Digər bir qərarla xaricdən quru yolu ilə qayıdan peyvənd olan Gürcüstan vətəndaşlarının PCR testinin cavabını təqdim etmək öhdəliyi də ləğv edilib və qeyd edilir ki, dekabrın 1-dən Gürcüstanda yaşıl pasport sisteminin tətbiqinə başlanılacaq. Həmin tarixdən etibarən ictimai nəqliyyat istisnə olmaqla qapalı ictimai məkanlara yalnız koronavirus əleyhinə vaksin olunan şəxslərin daxil olmasına icazə veriləcək. Bu arada hazırda Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin 2 elektrik deposunun yerüstü stansiyasının tikintisi gedir. Bunu reporta açıqlamasında qurumun mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov deyib. Onlar Xocasən və Dərnəgül elektrik depolarıdır. Qaydalara görə hər 20 kilometrdən bir elektrik deposu olmalıdır. Hazırda Bakı metrosunun xəttlərinin uzunluğu 39,5 kilometrdir. Xocasən elektrik deposunda işlər sürətlə gedir və gələn ilin sonuna qədər işlərin yekunlaşdırılması nəzərdə tutulur. Burada həmçinin bir platformada tikilir. Çox yaxşı xəbər oldu bu. Metropolitenin konseptual inkişaf sxeminə görə stansiyaların ümumi sayı 76, Bənövşəyi xəttdəki stansiyaların sayı isə 12 olmalıdır. Əgər zərurət yaranarsa, həmin platformada stansiyaya çevrilə bilər. Maraqlı xəbər idi. Biz davam eləyək. İrəliyən dəqiqələrdə başqa müzakirələrimiz də olmalıdır. Bu arada artıq xəbərini verək və müzakirəmizə başlayaq. Deməli, noyabrın 16-sında dövlət sərhədində Ermənistan təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun şəhid olan 7 hərbi qulluqçunun ailələri sosial dəstək tədbirləri ilə əhatə olunub. Məsələni dərindən araşdırmaq istəyirik. Bizimlə birbaşa bağlantıda olan Dövlət Sosial Müdafiə Fondunun mətbuat katibi Rəşad Mehdili ilə danışacağıq. Hazırda birbaşa bağlantıda. Rəşad bəy, hər vaxtınız xeyir, salamlayırıq sizi. Hər vaxtınız xeyir, mən də sizi salamlayıram. Söyləyək, qeyd etdiyiniz kimi 16-da dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun şəhid olan 7 hərbi qulluqçusunun ailələri sosial dəstək tədbirlərlə əhatə olunub və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin əməkdaşları şəhidlərimizin ailələri ilə görüşərək onların sosial vəziyyətini öyrəniblər və ailə üzvlərinə sosial təminat hüquqları, qanunvericilikdə onlar üçün nəzərdə tutulan güzəşt və imtiyazlar vardı. Məlumat verilib, 7 şəhidimizin 14 ailə üzvünə müraciətlərinə ehtiyac qalmadan zəruri sənədlər toplanaraq Prezidentin aylıq təqaüdü və müavinət ümumilikdə 15 ödəniş təyinatı həyata keçirilib və qeyd edək ki, bütün bu proseslər proaktiv qaydada həyata keçirilib. Rəşad bəy, yaxın gələcəkdə bu istiqamətdə hər hansısa bir digər yeniliklər də olacaqmı, əgər deyiləsi mümkündürsə və ya təbii ki, sir deyilsə hələlik? Heç şübhəsiz söyləyə bilərik ki, növbəti ildə də bütün bu yeniliklər, elektron xidmətlərin artırılması, vətəndaşlara göstərilən xidmət keyfiyyətinin yüksəldilməsi ilə bağlı çox mühüm işlər görülür və bu işlər növbəti ildən də tətbiq olunacaq. Çox sağ olun, minnətdarıq sizə. Qeyd edək ki, Dövlət Sosial Müdafiə Fondunun mətbuat katibi Rəşad Mehdili qısa da olsa bizim suallarımızı cavablandırdı və son proseslər barədə məlumat verdi. Biz isə başqa maraqlı istiqamətləri işıqlandırmaq istəyirik. Bu arada bir görüntü paylaşılıb. İstəyirik həmin görüntüləri sizinlə bizdə bölüşək. Müdafiə Nazirliyi Ağdamın İlxıçılar kəndindən video görüntülər yayıb. Həmin görüntülər əlimizdə var. Ekranlarda indi görəcəyik.
söhbət. Bir daha qeyd edeyim ki, Ağdamın İlxıçılar kəndindən gedir. Yeni görüntülərdir İlxıçılar kəndi ilə bağlı. Hətta kənd işğaldan azad ediləndən sonraki mərhələdə də görməmişdim bu kəndlə bağlı görüntüləri. 20 noyabr tarixində Azərbaycana təhvil verildi. Ümumiyyətlə bir daha vurğulayaq ki, Ağdam, Ağdam ətrafı, Ağdamın kəndləri, Ağdam rayonu həm 1-ci Qarabağ müharibəsində çox şiddətli döyüşlərin getdiyi ərazilər idi. Vətən müharibəsində isə düzdür, ermənilər bizim hücumumuzu Ağdamdan gözləyirdilər. Ona görə bütün qoşunları, əsas qüvvələri ora toplamışdılar. Amma bizim strategiyamız fərqli oldu. Manevr elədik. Bəli, müharibənin gedişatında hərbçilərimizə artıq təşəkkür düşür. Bəli, hərbi ekspertlər də bunu şərh edirlər ki, müharibənin gedişatında artıq bu özünü büruzə verirdi ki, Azərbaycan tərəfi çox fərqli bir hərbi strategiya irəli sürüb. Ağdamın İlxıçılar kəndinin video görüntülərini təqdim etdi. Həmin görüntüləri Müdafiə Nazirliyi paylaşmışdı. Biz isə başqa məqamlar var ölkədə və dünyada baş verən gündəm məsələlərini çalışırıq ki, diqqətə çatdıraq. Ayrı bir 24 efirində iş vaxtı proqramını izləyirsiniz. Ola bilər ki, bizim müzakirələri canlı efirdə dinləmə imkanınız olmasın, vaxtınız olmasın və yaxud başqa səbəbləriniz olsun. Xatırlatma edim ki, verilişimiz bitdikdən sonra müzakirələrimizin müəyyən hissələri, proqramımızın hissələri bizim rəsmi sosial şəbəkə hesablarımızda paylaşılır. YouTube-da, Facebook-da, Instagram-da izləyə bilərsiniz. Xəbəriniz var yəqin ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti 2020-ci ili 516 milyon manatdan çox xalis zərərlə başa vurub. Fidan, öz-özündə az rəqəm deyil, 516 milyon zərər. Hər hansısa bir əsaslandırma görmədim. Bəlkə də hansısa açıqlama verəcəklər bununla bağlı. Biz sözün açıqlama almaq istədik. Biz deyəndə, yəni hamımızı nəzərdə tuturam. Açıqlama almaq istədik, detalları deməməyə çalışdılar. Amma biz məsələni iqtisadçı Elşad Məmmədovla istəyərdik danışaq. Adam narahat olur bu məsələlərə görə. İstəyərdik danışaq. Elşad Məmmədov bizi birbaşa bağlantıda gözləyir. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Elşad bəy, yəqin ki, xəbəri siz də eşitdiniz və özünüzdə bir təhlil apardınız. 2 milyard manatlıq zərərdən söhbət gedir, kiçik rəqəm deyil. Hansısa bununla bağlı bir açıqlama görmədik həmin qurum tərəfdən ki, bizim bu qədər zərərimizin olmasının səbəbləri məsələn bunlardır. Burada hansısa bir əsaslandırma gətirilə bilərmi? Bu qurumla bağlı sizdə yaranan canlı təsəvvürlər, fikirlər nədən ibarətdir? Bizimlə də paylaşın. Əslində, məsələ kifayət qədər belə sistemli təhlil tələb edir. Çünki burada bir amillə bağlı deyil sözsüz ki, yaranmış problemlər. Bir tərəfdən ölkə prezidentinin dəfələrlə bildirdiyi kimi təəssüflər olsun ki, Azərbaycanda dövlət qurumlarının idarə edilməsindəki problemlər, boşluqlar, onların xərclər siyasətindəki hərdən belə mən zənnimcə qeyri-adekvat yanaşmalar ona səbəb olur ki, faktiki olaraq o qurumların menecmenti idarə etməsi elə formatda öz fəaliyyətini təşkil edir ki, təəssüflər olsun ki, bu qurumları hansı fəlsəfə ilə idarə olunması ilə bağlı suallar yaranır ki, yəni bunlar əgər dövlət qurumlarıdırsa, onda sözsüz ki, dövlət effektiv nəzarət mexanizmləri olmalıdır hər ayrılmış vəsaitin hər qəpiyinə və dövlət qurumlarının hesabatlılığı prosesi olmalıdır. Burada istər-istəməz aidiyyatı nəzarət qurumlarına da suallar yaranmaqdadır. Çünki bu bir il ərzində formalaşan nəticələr deyil. Amma digər tərəfdən axı biz deyirik ki, indi özəlləşdirməyə çıxaraq qurumları daha bazar iqtisadiyyatına uyğun şəkildə özəl qurumlara çevirək. Amma bugünkü şəraitdə bu qurumların özəl qurumlar kimi fəaliyyət göstərməsi olarsa, mən düşünürəm ki, daha da acınacaqlı vəziyyət yarana bilər. Çünki faktiki olaraq fəaliyyətdəki bu qeyri-effektivlikdən söhbət gedir. Və bu qurumlar dövlət üçün strateji əhəmiyyət daşıyır. Ona görə də bunlar dövlət mülkiyyətində qalmalıdır. Amma onların idarə etməsindəki problemlər aradan qaldırılmalıdır. Yəni, bu qurumların fəaliyyətindəki, onların xərclər siyasətindəki, onların gəlirə
sökənən, bir effektivliyə sökənən mexanizmlərin tətbiqi ilə bağlı böyük problemlər var. Digər tərəfdən sözsüz ki, pandemiyanın və işgüzar fəallığın zəifləməsinin nəticəsi də bugünkü rəqəmlərdə öz əksini tapır. Bu da var obyektivlik naminə. Amma bununla yanaşı bir məqam da var ki, biz bütövlükdə nəqliyyat sektorunun strukturuna nəzər salsaq, biz xüsusilə ölkə daxili daşınmalarda avtomobil nəqliyyatının həddən artıq yüklənməsinin şahidi oluruq. Bu da son nəticədə həm avtomobil yollarının daha tez şəkildə sıradan çıxmasına, iqtisadiyyatda qeyri-tarazlığın əmələ gəlməsinə şərait yaradır və son nəticədə həmin o dəmir yol idarəsinin də iqtisadi göstəricilərinə öz təsirini göstərir. İndi onda onu axtarmaq lazımdır ki, niyə avtomobil nəqliyyatı yolları daha çox yüklənir? Çünki hətta Sovet vaxtı belə dəmir yolu yük daşımalar segmenti üzrə elə sərnişin daşımalar nöqteyi nəzərdən də kifayət qədər böyük paya və xüsusi çəkiyə malik idi. Bugün iqtisadi proseslər sürətlənir, yük daşımalarla bağlı çağırışlar dəyişir. Yəni bugün ötən əsrdəki surətlə yüklərin daşınması heç bir biznes subyektinə sərf etmir və ona görə də tədricən ölkəmizə dəmir yolu nəqliyyatına cavabdeh olan operatorun iqtisadi göstəricilərində bu öz əksini tapır. Ona görə məsələyə sistemli yanaşmaq lazımdır və mən hesab edirəm ki, bir tərəfdən biz bölgələrdə iqtisadi fəallığın daha da artmasına şərait yaratmalıyıq. Bölgələrə investisiyaların həcmi artmalıdır ki, işgüzar fəallıq gücləndirilsin ki, yük daşımalar da artsın. Amma digər tərəfdən biz unutmayaq ki, bugünkü yük daşımalar surəti ilə dəmir yolunun rəqabət imkanları çox məhduddur. Ona görə də dəmir yolunun özünün daha çevik, logistik bir əməliyyatlar həyata keçirə bilən bir quruma çevrilməsinə ehtiyac var və eyni zamanda sözsüz ki, biz bugün əgər dəmir yolunun inkişafından danışırıqsa, etiraf etməliyik ki, dövlətin bu istiqamətdə ayrılmış vəsaitlərinə yenə də üstünlük verməli olacaq. Çünki özəl sektor infrastruktura istiqamətlənmiş layihələrə həmişə daha az meyllidir. Yəni dövlətin də etiraf etmək lazımdır ki, son illər ərzində bu istiqamətdə kifayət qədər vəsait ayrılmasının biz şahidi olduq. Amma təəssüflər olsun ki, həmin o idarə etmədəki boşluqlar effektiv fəaliyyət göstərən çevik bir quruma bu qurumun çevrilməsinə şərait yaratmadı. Ona görə də düşünürəm ki, biz yaxın müddətli perspektivdə artıq bu istiqamətdə də müvafiq institusional islahatların aparılmasının şahidi olacağıq. Amma təəssüflər olsun ki, bu proses, yəni uzun illər ərzində baxmayaraq ki, nəqliyyat infrastrukturunun inkişafı Azərbaycanda ən prioritet istiqamətlərdən idi və bu istiqamətdə böyük nailiyyətlər də var. Ölkəmiz faktiki olaraq böyük bir tranzit xabına çevrilmişdi və həm şimal-cənub, həm qərb-şərq istiqamətləri üzrə Azərbaycanın rolu sürətlə artmaqdadır. Amma bununla yanaşı ölkədə fəaliyyət göstərən operatorların nə dərəcədə bu tələblərə cavab verməsi kifayət qədər ciddi suallar doğurur və sizin səsləndirdiyiniz rəqəmlər bir daha onu deməyə əsas verir ki, bu suallar barədə düşünmək lazımdır və aidiyyatı qərarların düşünürəm ki, qəbul olunması qaçılmazdır. Elşad bəy, son sualı ünvanlayım. İmkan daxilində qısa cavab verin. Bu zərər hansısa formada kompensasiya edilməlidir? Düzdür, siz dəmir yolu üzrə ekspert deyilsiniz. Amma bir təklifiniz, variantınız varmı? Necə kompensasiya edilə bilər? Məbləğ az deyil. Bilirsiniz, burada unutmayaq ki, bu məbləğdən başqa hələ dəmir yolunun xarici maliyyə institutları ilə bağlı da öhdəlikləri yəni olmalıdır bildiyim qədər və kifayət qədər böyük rəqəmlərlə ölçülən öhdəliklərdir. Yəni bu faktiki olaraq dövlət qurumudur və dövlətin müvafiq zəmanəti ilə söhbət götürülmüş kreditlərdən gedə bilər və son nəticədə biz dəfələrlə bunun şahidi oluruq ki, bu tip dövlət qurumlarının idarə edilməsindəki boşluqlar ona səbəb olur ki, bütün bu öhdəlikləri, bu borçları dövlət ödəməli olur. Son nəticədə vergi ödəyiciləri ödəməli olur. Və mən hesab edirəm ki, bax, bunun özü çox ciddi suallar yaradır və təsadüfü deyil ki, ölkə prezidenti dəfələrlə dövlət qurumlarının idarə edilməsindəki boşluqların aradan qaldırılmasına bu dərəcədə ciddi əhəmiyyət verir və hesab edirəm ki, Nazirlər Kabinetinin bu istiqamətdə hansısa konkret təklifləri olmalıdır. Amma son nəticədə indiyə qədər olan
zərərlə bağlı ödənişlər dövlətin üzərindən olacaq. Çünki bu dövlət qurumudur və bunun fəaliyyəti ilə bağlı müvafiq dövlət zəmanəti var. Amma hesab edirəm ki, bugünkü gün ölkəmizin rolunun regional nöqteyi nəzərdən artmasını nəzərə alaraq dəmir yolunun kifayət qədər effektiv fəaliyyət göstərməsi üçün müvafiq zəmin var və düşünürəm ki, əgər investisiya siyasəti artarsa, ölkədə işgüzar fəallıq artarsa və eyni zamanda dəmir yolunun özünün çevikliyi bərpa olunarsa, onda mənim fikrimcə dəmir yolu idarəsinin dövlət mülkiyyətində kifayət qədər effektiv bir qurum kimi fəaliyyət göstərməsi mümkündür. Elşad bəy, bu zərər dönüb dolaşıb gəlib gediş haqlarının artımına səbəb ola bilərmi? Bu artıq bir xoş olmayan ənəniyə çevrilir. Dövlət qurumları öz fəaliyyətindəki effektivliyi formalaşdıra bilmədikdə müraciət edir Tarif Şurasına ki, tariflər artsın. Çox təəssüflər olsun ki, bax, siz bu məsələni tamamilə obyektiv olaraq qaldırırsınız. Çox təəssüflər olsun ki, son nəticədə yenə də çıxış yolu kimi tariflərin artırılmasına çox güman ki, istiqamətlənəcək. Amma sözsüz ki, bu məqbul hesab oluna bilməz. Tariflərin artımı idarə etmədəki problemlərin nəticəsidir. Yəni, tariflərin artımı bütün dünyada, yəni bu qəbul olmuş təcrübədir ki, tariflərin artımını effektiv üsul kimi hesab etmək mümkün deyil. Əgər biz tarifləri artırırıqsa, biz dövriyyəni azaltmış oluruq. Yəni, faktiki olaraq bunun heç iqtisadi cəhətdən də faydası olmur. Çünki əhalinin alıcılıq qabiliyyəti dəyişmirsə, siz tarifləri artırırsınızsa, bu son nəticədə dövriyyənin artımına və elə həmin o dövlət qurumunun da, dövlət dəmir yolu dairəsinin də fəaliyyətindəki hansısa bir iqtisadi cəhətdən müsbət köklü dəyişiklərə səbəb olmayacaq. Ona görə hesab edirəm ki, buna getmək lazım deyil. İlk növbədə ölkədə işgüzar fəallığın artırılması, regional inkişafın daha da dərinləşməsi və sözsüz ki, dəmir yol idarəsinin fəaliyyətinin təkmilləşdirilməsinə böyük ehtiyac var. Çox sağ olun, Elşad bəy, minnətdarıq sizə. Qeyd edək ki, iqtisadçı Elşad Məmmədovla danışdıq. Azərbaycan dəmir yollarının yığılmış zərəri ümumi olaraq 2 milyard manatı keçib. Təxminlər nədir? Niyə bu zərər ola bilər? Niyə bu qədər zərər ehtimalı var? Bunu danışdıq. Sözün açığı qurumdan da açıqlama almaq istədik. Təəssüflər olsun ki, konkret olaraq cavab verilmədi. Yəqin ki, irəliyən günlərdə açıqlama verirlər. Çünki bu elə bir məsələdir ki, hamı insanlar, vətəndaşlar, hamı hesabat istəyir. Niyə axı bu qədər 2 milyard manat zərər olmalıdır. Və sən çox doğru sual ünvanladın ki, bu hansı şəkildə kompensasiya olunacaq? Ümid edirik ki, bu tariflərin artımı ilə nəticələnməyəcək. Sözün açığı, sərnişin daşımada böyük tələbat var. Ən azı bir dəfə Pirşağı 28 may istiqamətində sərnişin kimi hərəkət eləsən, səhər və ya axşam, sən bunun şahidi olacaqsan, hətta ilə sərnişinlər olur ki, bir qatarı buraxırlar, növbəti qatarla gedirlər. Çünki o qədər sıx hərəkət mövcuddur. Neysə, hadisələrin gedişatını bizə zaman göstərər. Biz isə üzərimizə düşən vəzifəni icra edirik. Belə xəbərlər çıxdığı zaman çalışırıq ki, onlara dərhal reaksiya verək və peşəkarlarla ətraflı müzakirələr aparıb işin təfərrüatlarını sizə də çatdıraq. Birinci hissəni burada yekunlaşdırıq, amma qarşıda hələ ikinci, üçüncü hissədə var. İş vaxtı proqramı bitmir. Ona görə də bir neçə dəqiqədən sonra yenə biz izləməyə davam edin. Hələlik.